Hər vaxtınız xeyir, əziz izləyicilər. Sizə yay fəsli üçün möhtəşəm bir örtük gətirmişəm. Elə bir örtük ki, siz bunu həm pakrval kimi, həm də üst örtük kimi istifadə edə bilərsiniz və 40 dərəcədə rahatlıqla paltarın maşına yuya bilərsiniz. Material 100% təmiz pambıqdandır. Həqiqətən çox yumuşaq. Əvvəlin qabelin tipli materialdır. Sadəcə qabelin kimi sərt deyil, yup yumuşaq, çox sərin bir material var. Gördüyünüz kimi rəng seçimləri də var. Təmiz pambıqdandır. Orijinal Türkiyə istehsal məhsuldur. 2 nəfərlik, bir də tək nəfərlik ölçüləri var hal-hazırda mağazamızda. 2 nəfərliyin ölçüsü isə çox idealdır. 2.30, 2.50 ölçüsündədir. Gördüyünüz kimi orijinal məhsuldur. Tək nəfərlikdə isə 1.60-ın 2 metr 20 santiyadır və bunu da pakrva kimi istifadə edə bilərsiniz. Bu möhtəşəm məhsulun həm tək nəfərliyi, həm 2 nəfərliyi mağazamızdadır. Ətraflı məlumat üçün ya əlaqə saxlayın, ya da mağazamıza yaxınlaşın.